Könül Xasieva səhət haqqında danışdı. Görün, nələr dedi? Azərbaycan da vəzifəli şəxs vəfat etdi. Ətraflı videoda. Xəbəri kəsməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Uzun müddətdir onurğasında problem olan xalq artisti Könül Xasieva səhət haqqında danışıb. Oxu azıqlamasında Muğamifətçi səhhəti ilə bağlı 22 ildir həkimlərlə ünsiyyətdə olduğunu qeyd edib. Artıq 22 ildir. Həkimlər mənim qayğıma qalırlar. Elə həkimim olub ki, özü qızdırmanın içində olsa da, nə vaxt sənə getmişəm, gəlib. İndi şükür özümü yaxşı hiss edirəm. Tədbirlərə, efirlərə qatılıram. Ara sıra dost-tanışın uzun illərdir ailəvi ünsiyyətimiz olan insanların məclislərində gedib, təbrik edib gəlirəm getdiyi yerlərə oğlu Cazim ilə birlikdə qatılan Könül Xasiyeva oğlunun musiqi sahəsində məşğul olmaq istədiyini vurğulayıb. Bu il oğlum artıq 8-ci sinifi bitirib, 9-a keçdi. Hazırda nağara da ifa edir. Həvəsi onadır. Allah bütün balaları qorusun. Dünən Göyğöldə baş verən qəzada xəsarət alan sürücü bu gün xəstəxanada vəfat edib. Yenisə va az xəbər verir ki, Vaşmarka l avtomobilin dərə yaşması hissəsində ölən şəxs 1964-cü il təbəddülü Bayram Asif Hümbət oğludur. Asif Bayramov Gölcül -göl rayon Zurnava kənd bələdiyyəsinin sədri idi. Nömrə 1 şou olaraq məzmunu diqqətə saxlayacaq. Bu haqqında olan məlumatlardan anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonuna basmağınız kifayətdir.